Kanalımıza müraciət edən Şəfa Məmmədov bildirir ki, onun övladı Pərviz Məmmədli İqtisad Universitetinin 4-cü kurs tələbəsidir. Deyir ki, pandemiyadan öncə çalışaraq övladının illik təhsil haqqını ödəyə bilirmiş. Pandemiya dövründə işləyə bilməyib, koronavirus infeksiyasına yoluxub, sağaldıqdan bir müddət sonra isə evinin həyətində yıxılması səbəbiylə bel fəqərəsi qırılıb. Şəfa Məmmədov yataq xəstəsi olduğunu, iş qabiliyyətini itirdiyini, bu səbəbdən də oğlunun illik təhsil haqqını ödəyə bilmədiyini bildirir. Onun sözlərinə görə təhsil haqqı ödənilmədiyi üçün Pərviz Məmmədli dövlət imtahanına buraxılmır. Bununla bağlı tələbə təhsil krediti üçün və Təhsil Nazirliyinə olan müraciətləri də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Özümün ailə durumum çox ağır vəziyyətdədir. Heç bir yandan gəlir yerim yoxdur. Uşaq tələbədir. Dövrün, zamanın bu çətin vaxtında, pandemiya vaxtında elə bir vəziyyətə gəlib çıxmışam ki, vallahi kimdən kömək istəməyimi, kimə dərdimi deməyimi özüm yataqda ola-ola çatdıra bilmirəm. Heç kimə deyə bilmirəm dərdimi. Hə, 3 dəfə, 4 dəfə mən müəyyən dairələrə ailə vəziyyətim haqqında məlumat vermişəm, heç bir cavab ala bilməmişəm. Sosial yardımla, ailə vəziyyətim, mənzil ev şəraitimi yaxşılaşdırması haqqında bir neçə dövlət qurumlarına müraciət eləmişəm, heç bir müsbət cavab ala bilməmişəm. Hal-hazırda mən 2 ildir, deməli mən bu bütün ailə üzvlərimin təminatını Rusiya Federasiyasına gedib işləməklə pandemiyaya qədər ödəyirdim. Övladımın təhsil haqqıdır, bütün kommunal xərclərindir, bütün əlavə xərclərin hamısın. 3 il dalbadal getmişəm mən Rusiyada işləmişəm. Bütün ödəniş nə oğlumun təhsili ilə bağlı ödənişlərin hamısını oradan gətirib ödəmişəm. Son illər pandemiya düşdü. Pandemiyanın birinci ilində gedə bilmədim. Yay ayında koronavirus tutdum. 3 ay xəstə yatdım. Müalicə kursu aldım. Güclə özümə gəlmişdim. Yavaş-yavaş işlədim. Orada-burada iş tapdım. Pandemiya dövründə də özünüz bilirsiniz ki, iş tapmaq çox çətin məsələ idi. Heç hər yer bağlı idi. Keçən il 2021-ci ildə həyatdə qəfildən yıxıldım. O onurğa sümüyündə fəqərəm qırıldı. Fəqərəm qırıldı yay ayında, iyun ayında. Başı sağlamlıqda mən əməliyyat oldum və belimə implant qoyuldu. Bununla bağlı mən deməli Sosial Müdafiə Nazirliyində əlilliyin təyinatı ilə bağlı müraciət etdim. Onlar mənə dedilər, get Beyləqan rayonunda, qeydiyyatda olduğun rayonda həkim komissiyasından keç. Mən də bütün sənədlərimi topladım. Burada da bütün epikrizat hamısı burada da var. Topladım, getdim ora. Dekabrın 1-də mən həkim komissiyasından keçdim. Mənə bildirdilər ki, get, sənə SMS-lə məlumat verəcəyik, bildiriş alarsan, gedib 50 təyinat alarsan. Bu bir ay oldu, 2 ay dəfələrlə getdim, heç bir nəticə olmadı. Son anda getdim ki, dedilər, təbibdən keçməlidir, nə bilim, bu icbari tibbi sığortadan keçməlidir. Gedirəm, hər dəfə gedirəm ora, deyirlər ki, kompüter açırlar, bu forma 88 özü var bazada, amma heç bir yan nə təbibdə, nə icbari tibbi sığortada qeydiyyatdan keçməyib. Gedin təzədəndən, o tövsiyə olunur ki, burada tövsiyə olunur ki, təzədəndən qeydiyyatda olduğunuz poliklinikaya yaxınlaşmalısınız. Gedirəm, yenə deyirlər ki, get hazırdır hər şey. Sonuncu dəfə, bir həftə, 10 gün bundan qabaq, yenə getmişəm. Məni alladıb, bax bu boyu bildiriş veriblər ki, sən get, bütün bazada oturulub bu sənət, bildiriş. Bazada oturulub, sən gedərsən Sosial Müdafiə Nazirliyində, həkim tibbi ekspertizadan keçərsən, əlilliyi ilə bağlı. Orada sənət hansı əlillik veriləcək, verilməyəcək də onların özlərinin işidir. Əgər kriteriyalara uyğun gələcəksənsə, sən əlillik dərəcəsi alarsan. Sosial Müdafiə Nazirliyində gəlmişəm, burada mənə yenə də açırlar, bazanı sistemdə yenə də yoxdur. Nə sosial icbari tibbi sığortadan razılaşdırılmamış, nə də təbibdən heç bir sənəd. Sadəcə yenə də orada göstərir ki, qeydiyyatda olduğun poliklinikaya yaxınlaşmalısan. Bu nə dərəcədə düzgündür, nə dərəcədə bu haqlıdır ki, mənim əlimə bildiriş verilib. Mənə deyirlər ki, get. Bunu da mən burada hara göstərdim, dedi, bu yalancı bir bildirişdir.
Yalancı bildirişdi. Bunun heç bir kökü yoxdur, məntiqi yoxdur. Yalanla verilib vəsənlərlər. Adiyyatı dövlət qurumlarından xahiş edirəm, mənim bu vəziyyətimdə mənə kömək eləsinlər. Mən istəyirəm ki, heç olmasa dərman pullarımı dövlət tərəfindən təminatı olsun. Versin, mən də verim, dərmanlarımı alım, yaşayayım. Baxmayaraq mənim oğlum tələbədir, gedir 5 manata, 10 manata hal-hazır ki, dövrdə indi onlarda da qış semestr imtihanıdır. Çıxıblar imtihandan, onu da oğlumu da imtihana bıraxmayıblar. Ona görə ki, onun üçün bıraxmayıblar ki, ödənişi olunmayıb. Mənim, nə qədər ödəyirsiniz? 2500 ödəmişəm indiyənə kimi, heç bir problemsiz. Mənim cəmisi bu qalan borcum bu illərdə 3700, bir ildir, bir də il yarım. Pandemiya düşəndən bəri ödənilməyib də bu. Ancaq bu da mənim bu pandemiyayla əlaqədar iş olmadığı üçün, özümün də gəlib hal-hazırda bu vəziyyətə düşdüyüm üçün, mən bunu qazanıb ödəyə bilmirəm. Mənim oğlum Məmmədli Pərviz, İqtisad Universitetinin 4-cü kurs tələbəsi, biznesin təşkil və idarə edilməsi fakültəsinin 4-cü kurs tələbəsidir. Bu müraciət edib Təhsil Nazirinə, bütün kriteriyalar, mən Qarabağ müharibəsinin iştirakçısıyam, bu da mənim vəsiqəm. 1993-cü ildə Ulu Öndərimiz noyabrın içində xalqa müraciət edəndə mən könüllü surətdə getmişəm, öz rayonumun müdafiəsinə qalmışam. Beyləqanın kərpiş zavod deyilən əməliyyatı, Beyləqanın müdafiəsi, xahiş edirəm dövlət qurumlarından, İqtisad Universitetinin rektoru Ədalət Muradov müəllimdən, xahiş edirəm mənim bu oğlumun təhsil tələbə kreditinin bağlı məsələ təzdən araşdırılsın, baxılsın. Əgər mən o kriteriyara, mənim oğlum o kriteriyara uyğun gəlmirsə, eybi yox, mənim uşağımı imtihanlara buraxsınlar, keçsin imtihanlardan, öz bacarığı nə keçə bilir, keçsin, mən demirəm ona kimsə əlavə artıq qiymət yazsın, əlavə bal yazsın. Onun o qabiliyyəti varsa, o imtihanlardan keçsin, keçə bilmirsə və yaxud da ki, keçəcəksə, diplomu verməsin, mən sağalaram, pul qazanaram, özü pul qazanar, verər, diplomunu da alar, dövlət imtihanından keçsin, tək ki bu dövlət imtihanından keçsin. Mənim cəmisi aldığım dövlətdən 80 manat puldur. 80 manatla mən neyiniyim? Özümə dava dərman alım, komlanını ödüyüm, kiraya haqqımı verim. Necə eləyim ki, mən yaşaya bilim? Əgər yaşaya bilmirsə, yenə də mən üzümü hörmətli Ali Baş Komandan prezidentimizə tuturam. Bizə köməkli verin. Bizim kimi insanlara ən azından normal yaşamaq üçün şərait yaratmağına köməklik göstərsin. Yerli icra hakimiyyəti orqanlarına, yerli dövlət məmurlarına, qurumlarına ciddi tapşırıqlar versin. Bizim kimi müharibə iştirakçıları ilə, sağlamlığını itirmiş insanlarla ciddi maraqlansınlar. Xahiş edirik. Sizdən artıq dərəcədə xahiş edirik. Belə olmaz. Vallahi mən bu vəziyyətdə 4 dəfə, 5 dəfə məni Beyləqan rayonuna çağırıblar, gəl bura, getmişəm, orada mən indi göstərdim. Bütün sənətlərimi mənə alladırlar, göndərlər bura, bir də ora. İndi mən hərəkət eləyə bilmirəm. Amma and olsun Allaha ki, mən bu müharibədə, bu vətən müharibəsində getdim, sağlamlıyım, yaxşı idi, təzə koronavirusdan çıxmışdım, 3 ay müalicə oldum. Getdim təzdənə Beyləqana, mən yazıldım ki, qoy biz gedək orada, o yolları biz bilirik, o döyüş taktikasını biz bilirik, qoy gedək biz səlak olaq. Bizim cavan-cavan oğlanlarımız, hamısı ailəsi başsız, dul qaldı. Bu bizə həqiqətən, mən gecə gündüz televizorun qabağında oturub ağlayırdım. Məni əməliyyət eləyən həkim, dedi, sən 100% əmək qabiliyyəti itirmirsən. Mənim əməliyyat olduğum xəstəxana, özəl xəstəxana olduğu üçün, onlar mənə heylə bir kağız vermir. Amma iki dəfə mən stasiyonar müalicə almışam, getmişəm Mirqasımovana klinik xəstəxanada baxışdan keçmişəm. Mənim əsas şikayətim olan ayaq yerişim itir, ayaq damarlarım tutulur, qıçalarım tutulur, keydir. Hərəkət eləmə, qollarımda ağrılar başlayır. Bu beldə olan implant bütün sinir damarlarıma təsir göstərir. Mən getdikcə ağırlaşır vəziyyətim. Yuxarı dövlət orqanlarından, adiyyəti qurumlardan xahiş edirəm mənə köməkliyə eləsin. İmkan varsa mənə ən vacibi olan övladımın təhsildən geri qalmaması üçün onu bu küstürməmək xatirinə heç olmasa bunun tələbə təhsil kreditinə
köməklik göstərirsən, verirsən. Mən nə üçün buna imtina verdiyini hələ də anlaya bilmirəm. Neçə dəfə zəng eləmişik, hər hansı bir söz danışır Təhsil Nazirinin qaynaq xəttinə. Bilmirik ki, nədən nə danışırlar. Hansı da gah deyirlər 20% ödəməlisiniz, gah deyirlər sizə düşmür. Nə bilim, 100 dənə bəhanə gətirirlər. Buna nə deyəsən? And olsun Allah'a qızlarım, qızıllarım qoydu gilambarda, pul götürdülər. Mən əməliyyat oldum. Mən 1700 manat pul verdim özəl klinikada. Onlar qınama aldı. Tibbi sığortanın xətti ilə elədilər. Amma o implantın pulunu aldılar məndən. Sağ olsunlar. Gene mən onlardan narazı deyiləm. Bax bu implanta mən 1700 manat. Bakı Sağlamlıq Xəstəxana. Bakı Sağlamlıq var xəstəxana. Orada mən əməliyyat olmuşam. 21-ci ilin iyun ayının 17-si günü. Əməliyyat olmuşam. And olsun Allah'a hələ də borcluyam. O pulu, verdiyim pulu, implantın pulunu hələ də borcluyam. O qızılları qoyduq, götürdük, verdik. İndi müəyyən miqdarda oradan, buradan, qohum əqrəbədən borc almışıq. Hələ mən onları borcluyam. Özləri də bilirlər, qohum əqrəbə mənim vəziyyətimi, hansı vəziyyətdə olduğunu bilirlər. Ona görə də heç sağ olsunlar, kömək eləyən eləyir. Başa düşür ki, mən bu vəziyyətdəyəm. And olsun Allah'a, mən bütün günü pastel yatıram, dura bilmirəm, gəzə bilmirəm. Ayaqlarımın damarları hamısı quruyur. Məsələ ilə bağlı Azərbaycan Dövlət İqtisad Universitetinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Elnara Məmmədova ilə əlaqə saxladıq. O da öz növbəsində tələbələrə edilə bilən güzəştlər və ödənişlərin gecikməsi baş verdikdə hansı hallarda tələbənin imtihana buraxıla biləcəyinə dair suallarımızı cavablandırdı. Təhsil haqqımla bağlı deyim ki, tələbələrə mühlet hüququ verilir ki, istəyirsə ödəsinlər və yaxud da onlara cədvəl təqdim olunur ki, onlar istədiyi cədvəl əsasında, sanki aylıq olaraq və ya həftəlik olaraq imkanları necə istəyirsə, o şəkildə ödənişlərini edə bilsinlər, təhsil haqlarını. Bütün güzəştlər verilir. Lakin sonuncu kurs tələbələri, dördüncü kurs tələbələri isə o bitirib gedəcəklər, yəni onlarda təhsil haqqı borcu qalır. Bu baxımdan onlarda təhsil haqqı olanda imtahanlar bloklanır. Təhsil haqqını ödədikdən sonra imtahana buraxılırlar. Mən sizə bir şey deyim. Əgər onun üçün nə qədər təhsil haqqı borcu varsa, o deməli bir ilin təhsil haqqı borcu deyil. O indiyə kimi imtahanlara buraxılırsa, deməli ona mühlet hüququ verilir. Bütün güzəştlər olunur ona. 3000 borc ilin təhsil haqqı ola bilməz. Yəqin keçən ildən də qalacaq. O indiyə kimi imtahanlara girsə, deməli ona kifayət qədər güzəştlər olunubdur. Amma sonuncu kurs tələbəsi olduğu üçün yenə də deyirəm. Onlar bitirib gedirir, amma təhsil haqqı borcu universitetdə qalır. O baxımdan universiteti də nəzərə almaq lazımdır ki, biz bütün güzəştləri eləyirik. İmtahanlara indi kimi buraxılıb, onun borcu ola bilməz ki, onun borcu olsun və buraxılmasın. Yenə də deyirəm, 3000 olan borc, o bir illik təhsil haqqı deyil. Universitet təhsil haqqlarının, əməkdaşların, müəllimlərin və tələbələrin xüsusi təqaüdləri var. Onları ödəyir. Yəni, universiteti də başlayır. Üniversitetin özünün təhsilləri var və onun böyük əksəriyyəti tələbələrin təhsil haqları əsasında formalaşır. Biz bütün güzəştləri eləyirik tələbələrə, tələbələri də anlayışı qarşılayırıq. Lakin yəni, elə tələbələr var ki, onların məbləği çox böyük olur və vaxta kimi yəni, bunu ödəyə bilməyibsə, yəni, bir semestr onu ödəyə bilməyəcək bütün hallarda. O borc universitetin üzərində qalacaqdır. Bu baxımdan yenə də deyirəm, mühlet hüququ verilir və yaxud tələbəyə təklif olunur ki, istəyirsiniz aylıqlarla, aylar üzrə ödəyin, istəyirsiniz həftələr üzrə ödəyin, amma bu təhsil haqqı bütün hallarda ödənməlidir. Bu tələbə tək biz deyilik, təsəvvürün ki, universitetdə nə qədər belə tələbə var. Hamısının yəni təhsil haqqı borcunu ola ola imtahana buraxılsa, orada bizdə büdcədə böyük bir kəsir əməli gəlir. Sonuncu kurslarda isə Bu biraz risklidir. Yəni, yenə də deyirəm, imtahana buraxılacaq, imtahanını verib, universiteti bitirib gedəcək, borc universitetin üzərində qalacaq. Sonra bu tələbənin tapa bilməyəcək.